Müdafiə Nazirliyi qoşunların döyüş qabiliyyətini artırmaq, şəxsi heyətin fərdi bacarıqlarını təkmilləşdirmək üçün daim praktiki məşğələlər keçir. Bu məqsədlə, Ümumqoşun poligonunda Azərbaycan ordusunun tank heyətləri ilə döyüş hazırlığı məşğələləri keçirilib. Tank heyətləri minalanmış sahələri, təbii və süni maneələri dəf etdikdən sonra şərti düşmən hədəflərinin, həmçinin tank əleyhinə vasitələrin yerindən və hərəkətdə məhv edilməsi üzrə tapşırıqları uğurlu icra ediblər.